Dağı satıram. Dəyərli izləyicilər, bəli, düz eşitdiniz. Qəbələ rayonu Vəndam qəsəbəsində həqiqətən də ideal bir torpaq satışa çıxartmışam. Torpağımız 4 sotdan ibarətdir, dəyərli izləyicilər. Gördüyünüz kimi arxa planda dörd bir tərəfə əhatəsi panorama dağa açılan bir mənzərəsi olan torpaqdır ki, torpağımız turizm üçün, şəxsi yaşayış üçün ideal bir ərazidir. Arxa planda gördüyünüz kimi A-frame evlərimiz, turizm üçün fəaliyyət göstərən evlərimiz və villalarımız tam mövcuddur ki, bu ərazi çox perspektivdir. Çox gözəl bir ərazidir. Bütün kommunal xəttlərdə tam mövcuddur. Torpağımız həqiqətən də şirin bir qiymətdir. Sözün həqiqi mənasında şişirdilmiş qiymət deyil ki, hansı ki bu ərazidə torpaqların qiyməti 10, 11, 12 min civarı olduğu halda mən sizə 4 sot tikinti təyinatlı, kubca çıxarışlı, bütün kommunal xəttlərdə tam mövcud olan torpağın ümumilikdə 40 min manata təklif edirəm. Real alıcı olsa qiymətdə də cüzi endirim olunacaq. İzləmədə qalın. Yeni paylaşımlarla. Bu torpaq kimə maraqlı olsa səhifədə qeyd olan nömrə ilə də əlaqə saxlaya bilərsiniz.